Türkiyədə böyük Azərbaycan şairi Nizami Gəncəvinin 880 illik yubileyinə həsr olunan xatirə pulu buraxılıb. Bu barədə Türkiyənin Xəzinə və Maliyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Türkiyə zərbxanası Nizami Gəncəvinin 880 illik yubileyi və Nizami ilinə həsr olunan bürünc xatirə pulu buraxıb. Xatirə pulunun ön üzündə Nizami Gəncəvinin portreti. Azərbaycan şairi Nizami Gəncəvinin anadan olmasının 880-ci il yazısı. Arxa üzündə isə Nizami Gəncəvinin Gəncədəki məqbrəəsi yer alıb. Xatirə pulunun sertifikatında böyük Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin 880 illik yubileyi barədə məlumat əks olunub. Qeyd edək ki, prezident İlham Əliyev 5 yanvar 2021-ci il tarixində bu ilin Nizami Gəncəvi ili elan olunması haqqında sərəncam imzalayıb. Kamil Əmirli, Baku TV